səmiməmsif kürənis artıq bloomberg agenti qərb ə, hərbi ekspertlərinə istinadən yazıp ki bu hadisənin baş verməsi Ukraynanın ə, cənuba doğru Dneprə Keçər hücum etməsi imkanlarını sıfıra endirib o Ukrayna digər istiqamətlərdə ə, artıq hücum etməlidir və bu da Rusiyaya imkan verəcək ki, öz qoşunlarını dislokasiyalarını dəyişərək müdafiələri gücləndirsinlər. Amma digər bir tərəfdən bu hadisənin baş verməsi ilə Kırımın içməli su ilə təminatı sual altına düşür. Vladimir Putin isə qürrləndiyi 2 amil var idi. Kırımla qura əlaqəsin bərpası və Kırımın içməli su ilə tam təmin edilməsi. Kim daha çox maraqlıdır bax bu. Yəni uzun müddətdir Ukraynanın əks hücum planından danışılır və Ukrayna dövlətində, Ukrayna ordusunda havaların düzəlməsi, ərazilərin qurulmasını gözləyirdi ki, Xerson və Zaporojye vilayəti istiqamətində bir əks hücum əməliyyatı keçirsin. İndi artıq bu məsələ təbii ki, onların müəyyən planlarını dəyişdi. Digər tərəfdən də Ukrayna quru qoşunları komandanın açıqlamasını oxudum. Bili ki biz bu vəziyyəti də hesaba qatmışdıq. Bəli, nəzərə, Nəzər, nəzərə almışdı. Nəzərə nəzərə alınmışdı bu məsələ. Ə, son dövrlərdə Zaporojye vilayətinin bilirsiz ki, bir hissəsi ə, Rusiya ordusunun işğalı altındadır. Ukrayna ordusu orada 3 kilometr irəliləyib. Bu cümlədən də Bakhmut istiqamətində sağ cənatlarda bir neçə yaşayış məntəqəsini azad edib. Ümumiyyətlə Ə, Rusiyanın müdafiə xəttinin birinci əşalonunu demək olar ki, dağıdıblar. Yəni bu hadisəyə qədər. Yəni kiçik qruplarla biz ötən verlişlərimizə də danışdıq. Buna küçə döyüşləri və yaxud şəhər döyüşləri bir texnikası ilə və təbii ki, digər tərəfdən də bu kimə sərf eləyir, kimə sərf eləmir. Elçin müəllim qeyd elədi, Zaporojye atom elektrik stansiyasının soyutma təyinatları məs Dnepr-in vasitəsi ilə həyata keçirilirdi və həmin Avtomatik elektrik stansiyası hazırda işğal altındadır. Məcbur qalıb yəqin ki, ordakı reaktorları artıq söndürəcəklər. Digər tərəfdən 80-ə yaxın istər ə Dnepr-ın sağ sahil olsun. Ələlik, bilər, çox üzr istəyirəm, hələlik söndürmüyiblər, çünki müəyyən qədər fər ehtiyatları var. Yəni çox güman ki, çünki orada artıq su azalmağa doğru gedir. Təbii ki, bu su artıq coğrafi cəhətdən baxsaq axıb Qara dənizə töküləcək. Və həmin o 80 yaşayış məntəqəsi fərq etmir. Dnepr-ın sağ və yaxud sol sahil olsun, orada artıq həmin o bataqlıqların yaranacağı və gələcəkdə həmin ərazilərin bir daha bərpa olunmayacağı təhlükəsi var və oralarda kiçik çayların başqa bir detallar mövcud var, olacağı imkanı çox var. Çox üzr munda qeyd eləyim, e, verilən məlumata görə təxminən e, 150 ton mazut e, mühərrik e, yağı axıdılıb və hə, hə. 300 ton da axdılması hə, hə. ehtimalı var. Hə, hə. Bu hə. böyük ekoloji fəl hə. fəlakətdir. Təbii ki, flora təbii ki. faunanın məhv olması, o cümlədən nəzərə alınaq ki, həmin o ərazidə hazırda Rus ordusunun nəzarətindədir. Əhalinin oradan çıxarılması baş verir. Yəni əhali hara göndərilir? Ya zə bir qism Zaporojye vilayətinə göndərilir, harda ki, Rus ordusu oranı nəzarətində, işğal altında saxlayır. Bir qismi də Xersonun başqa bir əyalət ərazisi var, Melitopol şəhəri istiqamətindən Rusiyanın ərazisinə göndərilir. Sanki onları oradan azad edirlər. Yəni bu da bir tərəfdən belə baxsaq, məsələyə tam ə, düz xətt boyunca baxmasaq, yerli əhalinin oradan hansısa bir formada uzaqlaşdırılmasıdır. Çox da ki, Rus ordusu ora nəzarət edir. Orada yaşayanlar əsasən Ukraynalılardır və Ukrayna vətəndaşlarıdır. Onlar da o ərazidən çıxardılır. Yəni bu da bir tərəfdən göstərir ki, əhali belə deyək də öz doğma yurdundan hansısa bir vasitələrlə sürgün olunur. Bir la vasitə olmasa da, başqa yəni insanlar artıq belə deyək də canlarını oradan qurtarmalıdılar. Və ə, yəqin ki, artıq səhər saatlarından desant çıxarılması ilə bağlı Ukrayna tərəfindən məlumatlar daxil olurdu. İndi doğrudur onun rəsmi təsdiqi yoxdur ki, Ukrayna İlifin sol sahilinə ə, dəcən şəhər plazdar mələl keçirib deyə bir məlumatlar var yoxsa rəsmi təsdiqi rəsmi təsdiqi yox idi mən bir məlumatı da deyim dünən gecə kiyev şəhərdə bombalanıb 36 dəfə yəni artıq fikir verin bu hadisə o hadisəni artıq hansısa bir formada üzərini örttü yəni göstərilir ki cəphənin belə deyək kiyev artıq yenidən cəfa zonasına çevrildi cəphənin fərqli istiqamətlərində də rus ordusunun Ukrayna dövləti ilə arasində hücumları müşahidə olunur